mənim kanalıma hoş geldiniz. Payız mövsümünün gelişiyle alakadar olarak immunitetinizi mühkəmləndirmək için size bir karışığın reseptini söylemek istedim. Bunun için 4 adet orta ölçüde limon, 2 baş sarımsak ve bal lazım olacak. 900 gramlık banka götürürük. Müəyyən qədər bal tökürük bankanın içerisine. Sonra isə ardıcıl olarak prosesi mən sizə çekip göstereceğim. Limonu 2 hissəyə bölürük. Tumlarını ayıracağız. Bu şekilde doğruyoruz. Tumlarını ayırmaqla blenderdən keçirdəcəyik. Limonları blenderin içerisine alave edirik ve blenderdən keçirdirik. Ve temizlenmiş sarımsaklardan da alave edirik ve birlikte blenderdən keçirdirik. Bakın bu şekilde keçirdikten sonra balın içerisine alave edirik. Bu kayda ile diğer iki limonu ve sarımsakları da blenderdən keçirdiyip əlavə eləyəcəm və apardığı qədər də üzərinə bal əlavə edib qarışdıracağıq. Digər 2 limon və yerdə qalan sarımsağı da blenderdən keçirdik və yenidən bankamıza yerləşdiririk. Əgər ehtiyac olarsa üzərinə yenidən bal əlavə eləyəcəyik. Bankada qarışığı baxın bu şəkildə ehtiyatla qarışdırırıq ki tam bir-birinə qarışsın. Üzərinə ehtiyac olacaq məndə haradasa 1-2 xoriyyə qaşığı da bal əlavə eləyəcəyim. Qarışığı yaxşıca qarışdırdıqdan sonra qapağını bağlayacağıq və bir həftə qaranlıq şkafda saxlayacağıq. Bir həftədən sonra hər səhər acqarına bir çay qaşığı qəbul etmək lazımdır. Siz də hazırlayın, sağlam olun, kanalıma abunə olmağı unutmayın.